Bugün Fransa Ermənistana yeni silah partiyası göndərəcək. APA xəbər verir ki, bu barədə Fransanın Le Figaro nəşri yazıb. Silah təchizatına Thales şirkətinin istehsalı olan və 250 km məsafədə təyyarələri aşkar etməyə imkan verən 3 Groundmaster radarı, həmçinin gecə görmə cihazları və binokullar daxildir. Bundan başqa Fransa ordusu 3 mərhələdə Ermənistan silahlı qüvvələri üçün dağ şəraitində döyüş kursları keçirəcək. Bəzi erməni hərbi ekspertlər Parisin İrəvana təyyarə radarları göndərməsini Paşinyan hökumətinin 2-ci Qarabağ savaşından sonraki drone qorxusu ilə əlaqələndirirlər.